Əvvəldən də elan edilmişdi, COP29-un əməliyyat şirkəti də məlumat yaymışdı ki, noyabrın 1-nə qədər həmin zolaqlara digər nəqliyyat vasitələri də daxil ola bilərlər və hər hansı bir məsuliyyət yaranmayacaq. Bugün 31 oktyabr tarixidir və artıq saat 7-yə 20 dəqiqə qalır, axşam düşür, saat 12-yə qədər həmin zolaqlara daxil olmaq mümkündür. COP29 ölkəmiz üçün çox əhəmiyyətli bir tədbirdir, bunu hamımız bilirik və bunun məsuliyyətini də dərk etməliyik. Və başa düşməliyik ki, dövlətimizin həyata keçirdiyi bu tədbirlərə biz də hər birimiz bir vətəndaş olaraq dəstək olmalıyıq və sürücülər bunu başa düşməlidirlər və həmin zolaqlara daxil olmamalıdırlar. Tədbir başlayır ayın 11-dən 24 noyabr tarixinə qədər davam edəcək. Və bu müddət ərzində də biz mümkün qədər o zolaqlara girməməliyik. Deməli, həmin tarixə qədər artıq dövlət tərəfindən də müəyyən addımlar atılıb ki, şəhərdə avtomobillərin sayı azalsın. İlk növbədə orta məktəblərin bağlanması məsələsi var, tətildir və ali məktəblər də həmçinin bağlanacaq 13 noyabr tarixindən onlayn dərsə keçəcəklər 8-dən isə tətildir. İş yerlərində 30% azalma qeydə alınıb. Bir çox dövlət müəssisələrinə, özəl müəssisələrə də tapşırıqlar verilib və şəhərdə yəqin ki, avtomobillərin sayı bir xeyli dərəcədə azalacaq. Və ümid edirik ki, belə bir problem də ortaya çıxmayacaq. Bir sualımız var. Zahar Novruzov. Salam, inanın ki, bəzi yerlərdə qırıq xətt ilə qoyublar ki, gərək döngəyə rüçma ilə girək. Yox, buna ehtiyac yoxdur. Rüçma ilə girməyə ehtiyac yoxdur. Aşağı sürətlə manevrlər etmək olar o qırıq xətt qoyulan yerlərdən. Bu qədər sual var idi. Bir dəqiqə. Fəziyev. Hamısı dərəcədə düzgündür. Adi vətəndaşa videonu paylaşsın. Mümkündür. İzahını verməyinizi xarş edirəm. Onu videonu paylaşsın. Nə videosudur? Mən başa düşmədim. Elşad yazır. Mən ölüm. Bilə-bilə danışırsan 15-20 manata işləyirlər. Kim işləyir 15-20 manata? Onu başa düşmədim. Veteran yazıb, əleyküm salam, şəhərə giriş çıxışla bağlı nə isə olacaq, hansı ünvanlar, məsələn, Az Məmmədov yazır. Hər hansı bir məhdudiyyət hələ ki yoxdur, yəni bir məlumat yoxdur, ola bilsin Lökbadan dairəsindən şəhərə, yəni yaşayış yeri, şəhərin həmin istiqamətləri olmayan maşınların buraxılması məhdudlaşa bilər, bu da bir fərziyyədir sadəcə, yəni dəqiq bir informasiya yoxdur. Bugün mən Bakı Şəhər Dövlət Yol Polis Dairəsində oldum və artıq rayonlardan da yol patrol xidmət əməkdaşları kömək məqsədi ilə Bakıya gəlib, hazırlıq işləri gedir, ən yüksək səviyyədə təlimatlar verilir və onlar rayonlarda işlədiyinə görə Bakını çox da tanımırlar və onlara tədbirlə bağlı bütün marşrutlar öyrədilir ki, tədbir zamanı normal xidmət apara bilsinlər. Artıq çox ciddi tədbirlər həyata keçirilir. Həm dövlət yol polisi, həm daxili işlər orqanlarının digər strukturları çox ciddi şəkildə hazırlaşır. Mən Daxili İşlər Naziri yanında İctimai Şuranın üzvü olaraq da bu barədə borc bilirəm ki, hər bir vətəndaşa məlumat verim. Ümumilikdə çox böyük bir kontingentin Bakıya səfəri nəzərdə tutulur. Digər istiqamətlərdə də onların hərəkəti mümkün olacaq, yəni səfərlər nəzərdə tutulur. Ona görə səbirli və təmkinli olmalıyıq. Cəmi haradasa 11 gün tədbirin əsas hissəsi olacaq. Sonrakı günlər artıq qonaqların yola salınması mərasimidir və s. Ona görə bu 10 gün, 11 gün müddəti səbirli və təmkinli olmalıyıq. Mən ümid edirəm ki, şəhərdə də elə bir sıxlıq olmayacaq, çünki məktəblər, orta məktəblər, ali məktəblər tətildə olacaq və onlayn dərs rejiminə keçəcəklər ali məktəblər. Yenə də dövlət qurumlarının bir hissəsinin işləməməsi də təxminən 30% civarında. O da müəyyən qədər təsir göstərəcək və avtomobillərin sayının kifayət qədər azalacağını düşünürük.
Taksilərlə bağlı yəqin yaxın günlərdə məlumat verəcəklər. Mustang yazır 200 manat cərimə olacaq KOP zolağına. Yox, 100 manat da avtobus zolağına daxil olmağın cərməsidir. 100 manat 2 bal. Nəzərdə tutulur. Yəni 100 manat 2 baldan söhbət gedir. Ümumi vəziyyət məlumatlar bundan ibarətdir. Ümid edirik ki, hər şey qaydasında olacaq və hər birimiz səbirli və təmkinli şəkildə bu tədbirin keçirilməsi üçün imkan və şərait yaradacaq. Nəzərə almaq lazımdır ki, mətbuatı, radioları izləmək lazımdır, sosial şəbəkələrdə yayılan xəbərləri diqqətlə izləmək lazımdır. Yəni, yolların bağlanması da mütəmadi olaraq həyata keçirilməyəcək. Yəni, səhərdən axşama qədər hansısa yolu bağlamaq bir kimi bir fikir yoxdur. Yalnız tədbir olan istiqamətlərdə müəyyən saatlarda qapanmalar olacaq və qonaqların hərəkəti təmin edildikdən sonra yenə də hərəkət təmin ediləcək. Yəni, məhdudiyyətlər bu formada həyata keçiriləcək. Belə səhərdən axşama qədər hansısa bir yolu bağlamaq və s. kimi bir ciddi planlar yoxdur. Diqqətlə medianı, mətbuatı izləmək lazımdır. Ola bilsin ki, əlavə məlumatlar da Nazirlər Kabineti tərəfindən veriləcək. Yəni, əlavə hər hansı bir qərar olsa, o bəzən şayələr yayır ki, rayon maşınlarını Bakıya buraxmayacaqlar və yaxud da Bakıya heç kimi qoymayacaqlar. Belə bir informasiyalar yoxdur, belə bir qərarlar yoxdur. Ona görə də diqqətlə sadəcə xəbərləri izləmək lazımdır ki, nə yenilik olsa biz də sizə çatdıracağıq. Digər media orqanlarından da bunları izləyə bilərsiniz. Eynullah Mirzəyev yazır, KOP-dan sonra zolaq qüvvədən düşəcək. Bəli, haradasa bir 80%-ni ləğv edəcəklər. Bəzilərində isə avtobus zolağı kimi istifadə nəzərdə tutulur. Yəni, deyək ki, Mikail Müşfiq küçəsində, məsəl üçün, ləğv edəcəklər. Parlament prospektində ləğv edəcəklər. Bir çoxlarında bunun ləğv edilməsi nəzərdə tutulur. Çünki həmin küçələrdə zolaq ciddi problemlər yaradır. Ona görə yəni, bir neçəsi qalacaq amma avtobus zolağı kimi. Zahur Novruzov yazır, inşallah sağ-salamat cərməsiz bu tədbirini də yola verərik. İnşallah hər şey qaydasında olacaq. Biz nə qədər tədbirlər görmüşük. Avroviziya yarışı 2012-də keçirilib. 2015-ci ildə başqa bir tədbir İslam oyunları keçirilib. Sonra Avropa oyunları keçirilib. Çox möhtəşəm tədbirlər olub. Və hamısında sağ-salamat keçirilib, keçirmişik və biz də o tədbirlərin iştirakçısı olmuşuq. Bu da onlardan biridir. Sadəcə burada qonaqların sayı kifayət qədər çoxdur və dövlət və hökumət rəsmiləri gəlir. Ona görə təhlükəsizlik ən yüksək səviyyədə təmin edilməlidir. Azərbaycanı istəməyən o qədər qüvvələr var, bunu bilirsiniz. Mane olmağa çalışacaqlar. Ona görə hər birimiz ayıq-sayıq olmalıyıq və bu tədbirin yaxşı və ən yüksək səviyyədə keçirilməsi üçün səy göstərməliyik. Fəqan soruşur, rayonlardan gələn maşınları buraxacaqlar. Deməli, rayonlardan gələn maşınları buraxmamaq kimi bir qərar yoxdur. Yəni, hələlik bir qərar yoxdur. İndi sonraki dövrlərdə hansısa bir qərar veriləcəksə, yəni sabahdan başlayaraq, bununla bağlı yəni, o zaman biləcəyik. Nəzərə alın ki, ayın 8-dən məktəblər tətilə çıxır, ali məktəblərdə də dərs tətildir. İşçilərin də, dövlət qurumlarında işləyənlərin də bir 30% işə getməsə, 11-nə qədər təxminən nəqliyyatın ümumi hərəkətini təhlil etmək mümkün olacaq ki, ümumi vəziyyət dəyərləndirilsin. Ola bilər ki, həmin müddət ərzində hansısa bir qərar verilər, yəni hər hansı bir ciddi dəyişiklik olmasa. Jetur, gələcəyə toxunmağı sevənlər üçün.